2010-cu il mayın 26-sından Odlar Yurdunun paytaxtı dünyanın incəsənət festivalları şəhərlərinin sırasına qoşuldu. Bakıda Qız Qalası Beynəlxalq İncəsənət Festivalı başladı. Dünyanın müxtəlif xalqlarını təmsil edən rəssamlar Bakının əsas rəmzlərindən olan qədim Qız Qalasının nümunələri üzərində öz əsərlərini yaratdı. Hər kəs məmləkətindən gətirdiyi adət-ənənə, düşüncə tərzi, dünya görünüşünü bölüşdü. Bəzi iştirakçılar ən çox abidənin kamil sadəliyi, üslubu, təkrarsızlığı, bütövlüyü və möhkəmliyinə, Azərbaycan xalqının dini və milli dözümlülüyünə, dünyaya açıqlığına heyran qaldığını deyir və əsərlərində bu istiqamətə üstünlüyü verməyə çalışır. It's a connect universe. Many, so many artists from all over the world come to Baku for the Maiden Tower project. This is a mark, a very famous trademark. Замысел, что земля соединяется с небом и огонь вверх. Это как будто то, что внизу соединяется с тем, что наверху, и будет что мост между землей и небом. The stairs. It's a symbol or signifies my journey to the top of the tower, seeing the beauty of your country, of Baku, the sea and the landscape. You've got a very unique place on this planet. Some of the patterns I'm using is this is the Viking ship. So. And that's almost the same as you have in Gubustan. And also I've been thinking of connection between Azerbaijan and Norway. And we have the Thorheyadal and the cave drawings, but also the oil. Когда я здесь нахожусь, другая энергетика, другое тепло исходит от этого города. У меня друзья гениальные здесь живут, которых я обожаю, люблю. Наверное, и их тепло тоже передается мне. Bununla bərabər hər rəssam Qız Qalasının üzərində öz ölkəsinin əsas rəmzlərini, təmsil etdiyi xalqın nailiyyətlərini, onları qala və onun əfsanəsi ilə birləşdirən ümumi məqamları əks etdirir. Məsələn, Şotlandiyalı Ayon Baski xalqının dünya elminə və mədəniyyətinə verdiyi töhfələri nümayiş etdirməyə çalışır. Burada Şotlandların kəşf etdiyi penisilinin düsturu, televizor, rəqslər, kaleidoskop əks olunur. Estoniyalı August Kunnapu qalanın əfsanəsində olduğu kimi azadlıq, təbiət və vətəninə bağlı olan ulduzlarla söhbət edən qız şəkli çəkir. Türkiyəli Fatma Neslihan Osmanlı İmperiyasının tarixi, Amerikalı Roxanne Clark milli geyimlərindən bəhs edir. Rusiyalı Nina Shapkina Rus və Azərbaycan xalqlarının dostluğundan danışır. Finlandiyalı Maria Puhakkanın əsərində ölkəsinin rəmzi sayılan qu quşları Xəzər neftinə çalan rəngə boyanmış göldə yuva salıb. It's one big race, you know. It's a sport, and sport is uniting, especially the horses, because for Azerbaijan, the horses were very important in the old days, but for Holland too. Horses brought you good economics. You had the horses, you needed them for the war. You needed them for everything, for transport. Человека мы видим же первую очередь как лицом. Кажется, что они одинаковые, на самом деле они все разные. Я чувствую, что она для какого-то грандиозного, может быть, события, или я не знаю, что такое создано. I wanted to bring a few things from Israel. When I was young, there were lots of oranges around trees, and now there is none. For me, it's like I turn it into a present, a wrapped present, and it's not clear yet, but it's like ribbons that start to open and reveal the things that's going on inside. And it looks a little bit like a labyrinth, like the street of the old city, or the labyrinth of Baku. And I would like to make a link with drawings of Sufism. Birbirine mehriban olsun, birbirini sevsin, kömək eləsin. Başka mesaj olabilmez bu dünyada. İstirəm bu mövzunu, temanı olsun.
dünya incəsənət ustalarının Azərbaycanla tanışdığından əlavə daha bir məqsəd, hazır əsərləri müxtəlif ölkələrdə nümayiş etdirərək Azərbaycan, onun xalqları, dövləti, mədəniyyəti, incəsənəti, bütün insanlara açıqlığı, qonaqpərvərliyi və gözəlliyini təbliğ etməkdir. Beləliklə, məşhur abidənin səyahətinə hazırlaşın.